Yeni iş həftəsində yenidən görüşmək ümidi ilə deyirəm. Delonda salamat qalın. Gəl bir çələk toxuyaq. Gəl bir çələk toxuyaq. Gül məndən, çiçək səndən. İkimiz bir oxuyaq. Dil məndən, ürək səndən. Bu yol bir can istəsə, mənəm qurban istəsə, sevgimiz şan istəsə, bal məndən, pətək səndən. O çələngi itirmə, o nəğməni bitirmə, ayrılığı gətirmə. Əl məndən, ətək səndən. Axsu rayonu, Pirəsəndi kəndi. Rəhmətli Sabir Sarvan. Qonar güldən gülə sevgim mən öləndən sonra. Canımdan aralı deyildin axı. Niyə uzaq düşdün? İndi hardasın? Əl dəysə sızlayar, dil dəysə çağlar. Ürəyim bir sarı simdir. Hardasın? Həsrətin qırmızı yəhərdə gəldi. Qoparır sinəmdən ah, harda gəldi? Payızda getmişdin, bahar da gəldi. Durnalar yerinə döndü, hardasın? Başının üstündə ülkər mən idim.
məhəbbət adlanan ölkəm mən idim. Həmdəmin, əzizin, sirdaşım mən idim, bəs indi yanında kimdir? Hardasın, hardasın? Dünənə ayna tut, bax orada mənə. Gör nələr elədin axırda mənə. Gözündən dünyalar baxardı mənə. Gözümdə dünyalar söndü. Hardasın, hardasın? Sabir Sarvan. Ay nə çəmdə dirəsirəm, həsrətəm canana mən. Nə çəmdə dirəsirəm, həsrətəm canana mən. Bu qəmxanədən axır çıxan bir yana mən.
Aylar, illər içində ötüb keçdi gəncliyim. Heç olmayıb həyatda rahatlığım, gicliyim. Şeirsiz keçən günüm varlığımda heçliyim. Şeirimlə bahar ömrü, qış ömrü yaşamışam. Bar vermiş ağac oldum, budaqlarım budandı. Varlığıma göz yumdu o gizlədi, budandı. Mənim bu dərya səbrim dağ boyda dərd udandı. Dərdimə dözə-dözə daş ömrü yaşamışam. Talan olmuş bostanın uraları məndədir. Dağ-dağ olmuş dağların sıraları məndədir. Dünyanın sağalmayan yaraları məndədir. Mən bir ömür içində beş ömrü yaşamışam. Bəzən vaxtım boş keçib, ömrü hədər vermişəm. Bəzən gül dodaqlara şən nəğmələr vermişəm. Məndən sevinc umana həsrət, kədər vermişəm. Bir gözəl yanağında yaş ömrü yaşamışam. İnadımla dağları yumşaldıb mum eylədim. Fikrimi, düşüncəmi sağlam toxum eylədim. Ağ appaq varaqları qapqara şum elədim. Mən əkinci taleyi xış ömrü yaşamışam. Məni ömrün yolunda çox ölümlər haqladı. Nə əqidəm sarsıdı, nə inamım laxladı. Çətin gündə qollarım torpağı qucaqladı. Ayaqda sürünmədim, baş ömrü yaşamışam. Baş ömrü yaşamışam, baş ömrü yaşamışam. Zəlimxan Yaqub.